Qəbələdə möhtəşəm boks gecəsi. Peşəkar boksda Azərbaycanı uğurla təmsil edən Fariz Məmmədov növbəti görüşünü keçirir. IBF, WBCA və WBO seriyaları üzrə Avropa çempionu titulu uğrunda 12 raundlu qarşılaşmada boksçumuzun rəqibi Almaniyalı Matias Pelkdir. Dekabrın 14-ü, saat 23-də Qəbələ Olimpiya İdman Kompleksində keçiriləcək Fariz Məmmədov Matias Pelk boks qarşılaşması İdman Azərbaycan kanalının canlı efirində.